Kətay Yehorov burada şikayətlərini hamısı öz ərizələri ilə qeyd elədilər. İnşallah lazımi tədbirlər yerinə yetiriləcək. Əməliyyat qrupu ayrılıbdır. Qısa müddətdə belə deyək də əməliyyata başlanılacaq. Qardaşlar da hamısı burada olanlar şikayətini veriblər. İndi bayramla əlaqədar əksər adamlar buralıqda yoxdur. Bölgələrdə olanlar var. Xəbəri olmayandır. Xəbəri olmayanlar olanlar hamısı buradadırlar. İndi olmayanlar indi xəbərləri yoxdur inşallah. İnşallah 25-i də indi hamısı yenə yığılacaqlar. İndi hamı onların da bir ərizələri olacaq. İndi